Hamısı ona qulaq asırlar. Rüzgar müəllim, dur ayağa, sırdaşlar səni görsünlər. Bu Talış dağlarının, bu Talış torpağının övladıdır. Mən ona və rəhbərlik etdiyi bu ansambla xoş gəlmişsiniz deyirəm. Gözəl sənətkarımız, yaşı cavan olmağına baxmayaraq bizim dostumuz. 4-5 ilin Facebook dostu deyirəm. Faiq müəllim Süleymanov da bu məclisə çox xoş gəlir. Yeyib içdiyiniz müş olsun sizlərə. Allah bu toyu mübarək eləsin.